proyektin ortasında qalırıq. Burada müəyyən dəyişiklik olacaq. İslam Abbasov, Şəhnaz Peşəkar futbol klubunun müşahidə şurasının sədri müəllifi seçilib. Digər bir təyinat bizim məşqi ilə əlaqədardır. Yəni bundan sonra Yunus müəllim Hüseyin Ruhanla çalışacaq. Yunus müəllimi hamı tanıyır, yəni təqdim eləməyə geniş tərcümanına ehtiyac yoxdur. Çünki Azərbaycandan peşəkar futbolçularından da Azərbaycanda bunlar uşaqlarından alır. Çempion Azərbaycan çempionluğunda qədərlər. Özü elə öz karyerasından, Kəpəz futbol klubundan başlayıb. Bütün məşğulluğu və oyunlarımızı, deməklərimizi və həmçinə qərabələ görürük. Yunus müəllimin özü də yəqin ki, fikirlərini görüşürüz sizinlə, yəni tanışlı parantörü fikirləri görürüz. Sonra bir yaşam ki, dərək olsun. Eytibadın mənə gəlirlərdi. Sizə çalışım var idi ki, bugünkü gündən keçmiş olmanın hamısını yaddan çıxardan və siz bir ilham ələ verib o ağır vəliyyətdən çıxmaq lazım. İnanam ki, onun ölkəsindən hamımız birlikdə gələkdir. Yəni, deyiləsi ödənilərə tutulub, ondan sonra inşallah sizlə futbolçu olaraq, futbolçu danışacaq.